Salam, SAT Talks-da biz SAT imtahanının verbal hissəsindən yüksək nəticə əldə etmiş tələbələrimizin təcrübələrini eşidəcəyik. Bugün bizimlə Elay və Məhəmməddir. Mən sizə suallar ünvanlayacağam və siz öz təcrübələrinizi bizimlə bölüşəcəksiniz. İlk sualım Məhəmməd sənədir. SAT verbalda nisbətən çətin hesab edilən bölmə readingdir. Səncə bunun səbəbi nədir və sən özün bunun öhdəsindən necə gəldin? Şəxsən mənim üçün mən daha çox özünüz də bildiyiniz kimi writing hissəsindən daha çox çətinlik çəkmişəm readingdən çox. Amma məncə əksəriyyətinin problemi ondadır ki, writing section verilmiş qrammatik strukturlar və qaydalar üzərindən keçib, yəni rahatçılıqla həll edə bilirik, amma reading sualları daha individual yanaşma tələb eləyir. Məsəl üçün elə sual var, qraf sualıdır, elə sual var. Napoleonun öləndən əvvəl axırıncı dəfə saçını daradığı daraq haqqında, yəni hamısı belə bir individual yanaşma tələb eləyir. Mən nətər onu inkişaf elətdirmişəm, bir söz deyərdim, yəni self-explanatory practice. Elay, bəs sən reading bölməsinin öhdəsindən necə gəldin? Mənə görə bu bölmənin belə mürəkkəb hesab olunmasının əsas səbəbi odur ki, orada olan mətnlərin sayı, mətnlərin müxtəlifliyi digər bölmələrdə olandan daha artıqdır. Məsələn, ola bilər tarixi mətnlər, ola bilər elmi, məsələn, biologiya, fizika haqqında və bunların hamısının özünə aid üslubları olur, yazılış qaydaları və onları həll etmək üçün ayrı-ayrı üsullar tələb olunur. Və bunların hamısına uyğunlaşmaq o qədər də asan deyil. Ən mürəkkəb gələn xüsusilə tarixi mətnlər idi ki, orada olmuşdu müəyyən sözlər arxaikləşmiş ifadələr olurdu və orada olan sözlərin əksəriyyəti ya indi istifadə olunmurdu, ona görə mənasını bilinmir və ya həmin yer, məsələn, danışdığı yer artıq bizə məlum deyil, onun haqqında bilmirik. Ona görə həmin mürəkkəb sözləri mən öz beynimdə daha asan, daha simplify edib bildiyim sözlərlə əvəz edirdim ki, mətnin məzmununu tuta bilim və daha asan sualı həll edə bilim. Sən 750 toplamışdın. Məhəmməd, SAT verbalda yüksək nəticə toplamaq üçün lüğət bazası olduqca önəmlidir. Bəs səncə bu önəmlidirmi və sən özün bunun öhdəsindən necə gəldin? Əslində, yəni imtahanda verilən sual tiplərindən biri ilə vocabulary suallardır, hansı ki, craft and structure hissəsinə bağlıdır imtahanın. Ona görə də təbii ki, yəni vocabulary olduqca önəmlidir və hətta yəni o suallarda orada boşluq qoyur və variantlarda deyir ki, tam filan sözü qoy yerinə və hansı daha uyğun gəlir, onu tap. Ona görə də lüğəti inkişaf etdirmək təbii ki, lazımdır, amma yəni sırf söz əzbərləməklə mümküniyyəti yoxdur da onun, yəni bütün sözləri bilmək ki, nə düşəcək imtahana. Sadəcə bəzi key pointları yadda saxlayaraq inkişaf etdirmək olar. Məsəl üçün, yəni mənim öz prediction stratejim var. Məncə onu bəzi adamlar da təkcə mən deyiləm. Məsələn, orada preposition falan var. Məsəl üçün from olanda, cavab variantlarında from olanda əksər halda ya originate from ya da ki differ from mənasına gəlir. Məsəl üçün on gələndə depend on deməkdir çox vaxt. Yəni belə kiçik şeyləri yadda saxlayaraq vocabulary hissəsini ace eləmək olar. 800 üzərindən 740 toplamışdın. Bəli. Elay, imtahanda zamanı necə idarə etdin? İmtahanda hər iki modul bir-birindən biraz fərqləndiyinə görə ayrı-ayrı strategiyalar tətbiq etmişdim. İlk modul o qədər də fokuslanmaq lazım gəlmir ikinci modula nisbətən. Ona görə ilk 10-12 dəqiqəmi writing bölməsinə ayırmışdım. Sonra birbaşa vocabulary suallarını həll edib reading-ə keçirdim. Belə edəndə də axırda əlavə olaraq 5-10 dəqiqəm qalırdı və sualları yenə rahat istədiyim kimi baxa bilirdim. İkinci modulda gələndə isə belə bir strategiyadan istifadə etsək, vaxt demək olar ki, qalmır axıra. Ona görə də ikinci modulda ən önəmli olan odur ki, sürətimizi saxlayıb bilmədiyimiz sualların üzərində vaxt itirməmək. Sualı oxuyurdum. Əgər alındıra bilmirdimsə, ikinci dəfə oxuyandan sonra mətni birbaşa sonraki suala keçirirdim ki, həmin momentum saxlansın və sürəti itirməyərək axırda yenə həmin momentumda istifadə edərək əlavə qalmış sualları həll edirdim. Təşəkkür edirəm təcrübələrinizi bizimlə bölüşdüyünüz üçün. Növbəti dəfələrdə daha maraqlı fikirlərlə və müsahibələrlə sizinlə birlikdə olacağıq.